və əlbəttə ki vətəndaşlara digər rayon icra hakimiyyətləri tərəfindən yüksək səviyyədə olmalıdır. Bəzi hallarda vətəndaşlar incidilir, onların problemlərinə reaksiya verilmir. Bəzi hallarda vətəndaşlardan qanunsuz olaraq müəyyən vəsait tələb olunur. Rüşvətxorluq halları baş verir. Belə siqnallar bizə çatır və e, rayon icra hakimiyyətləri e, nəticə çıxarmalıdılar. Qoşa gəlməz hallara yol verilməməlidir. Vətəndaşlara maksimum diqqət göstərilməlidir. E, rayon icra hakimiyyətinin nümayəndələri kabinetdə oturub kağızlara baxmaq yox, bütün rayonlarda vətəndaşlarla görüşməlirlər. Son vaxtlar mənim göstərişimlə bu proses bir qədər geniş rüsvet alıb, amma lazımı səviyyədə deyil. Mənə verilən məlumata görə bəzi hallarda formal xarakter daşıyır, bəzi hallarda vətəndaşları narahat edən problemlərə reaksiya verilmir. Buna görə biz çox diqqətli olmalıyıq. Əgər vətəndaşı nəsə narahat edirsə, buna reaksiya verilməlidir. Əlbəttə, bütün məsellərə obyektiv şəkildə baxılmalıdır. Ancaq bir çox hallarda vətəndaşlar haqlı olaraq öz təkliflərini verirlər, onların narahat edən problemləri qaldırırlar və həm Bakı şəhəri icra hakimiyyəti, elə bütün rayon icra hakimiyyətləri vətəndaşlara böy diqqətlə yanaşmalıdırlar.